Necə insansınız, özünüz tanıyacaqsınız, ətrafınızdakı insanları tanıyasınız. Səbinə xanıma bir sual vermək istəyirəm. Siz uşaqlarla işləyirsiniz də. Onların rəng seçimi, sonraki onların həyatına necə təsiri? Yəni bunu aydınlaşdıra bilirsinizmi? Bəli, bəli, bəli. Biz ilk növbədə uşağa ev şəkli təklif edirik və təklif edirik ki, boyalar veririk. Deyirik ki, rəhləm. Və rəng seçimində əgər bizim qarşımızdakı balaca qara rəng üstünlük verirsə, o bizim üçün doğrudan da ciddi problemə çevrilir. O uşaqdan gələcəkdə cəmiyyət üçün neadekvat bir insan böyüyə bilər. Yəni, biz vaxtında onu araşdırırıq, valideynlərlə söhbət aparırıq. Hətta elə bir situasiyalar olubdur ki, bir dənə balaca qız, ata-ana ikisi də həkim, yəni çox gözəl, ziyalı ailə. Qız rəngini, evini rəhləyəndə daha çox qara rəng üstünlük verir və biz uşaqla mütəmadi olaraq görüşdüyü ondan sonra söhbət apardıq və araşdırmağa çalışdıq ki, bugün bunun problemi nədədir? Doğrudan da sən demə, bu uşaq evdə tək qalır, ata-ana işdə olan zaman gecələr. Özünə qapanıb, ona görə qaranır. Bəli, onu bilmir. Ümumiyyətcə, uşaq bilmir ki, tək qalır. Ancaq onda o podsaznatilini deyək də, gedir o proses və onun böyük bir qorxu hissi yaşayır. Bəs onu dəyişmək olarmı? Əgər onu vaxtında araşdırıb, vaxtında bilsən, tədricən araşdırmaq, tədricən onun üzərində işləsən, o problemləri yerindən götürmək, qaldırmaq olar. Elə uşaqlar gələcəkdə suicid deyilər də, özünə qəst edə bilərlər. Cəmiyyət üçün ziyan verən bir şəxsiyyət ola bilərlər. Bax, Səbinə xanım, Hindistanda bəzən yaxşı hadisələr olmayanda, yəni ürəkəcan hadisələr olmayanda onlar ağ libasa bürünürlər. Azərbaycanda belə hadisələr olanda qara libasa bürünürlər. Yəni, mən rənglər arasında belə ayrı seçkili salmaq, ümumiyyətlə, bu nə dərəcədə düzgündür? Bilirsiniz necə? Deyirsiniz, Hindistanda ağ rəngi. Hər xalq, mən əvvəldə vurguladım ki, mentalitetdən irəli gəlir. Hər xalqın həyata baxışı, münasibəti eyni deyil. Gəlin, fərz eləyək ki, hamı ağ rəngdə giyinir. Və bu ağ rəng hər gün mütəmadi olaraq biz onu giyinirik və heç bir rəngə daha üstünlük vermirik. Onda bizim əhval-ruhiyyəmiz necə olar? Ağ rəng. Ağ rəngdə. Ağ rəng ümumiyyətcə gözəl rəngdir. Ancaq yerində, qədərində. Bəli, hər şey deyir, yəni nə eləyirsən, nədən istifadə eləyirsən elə, hər şeyin bir qədəri var. Ümumiyyətcə, bir tövsiyə vermək istəyirəm. İnsan həyata özünü hazırlamalıdır, gündəli həyata. Və səhər-səhər duranda mütləq ki, aniyə baxıb özünü bir az tərifləməlidir. Özünü müsbət emosiya verməlidir ki, bütün günü onun aurası ancaq yaxşı rəhlər. Bir də ətrafındakı insanların da burada böyük rolu var. Elə Nizami Gəncəvi də öz vaxtına deyir, xoşbəxt olmaq istəyirsənsə xoşbəxti tanı, xoşbəxt xoşbəxt edər yalnız insanı. Yəni ətrafındakı insanlar sənin insanlığından, sənin abu-havana, sənin ümumiyyətlə sənin gününü necə keçəyinə bilavasitə təsir eləyək. Əlbəttə, yəni hamımız bir-birimizə xoş təsir eləyək. Çünki bu bizim həm bizə yaxşı olar, həm də elə həmin o insana da yaxşı olar. Belə də biz çox gözəl bir həyat sürə bilərik. Bir də mən sizdən bir şey soruşmaq istəyirəm. İnsan, məsələn, həyatda məsləhətlər verirsiniz. İnsanlar onda daha çox hansı rənglər üstünlük verməlidirlər ki, həyatları da belə maraqlı keçsin? Mavi, sarı, yaşıl. Bu tipdə rənglərə üstünlük verməlidir. Bax, Günay, sən hansı rəngi sevirsən? Mən çox çəhray rəngi sevirəm. Çəhray rəngi sevirsən. Xanımların ən çox xoşladığı rənglərdən biridir mən. Və çox xanım rəngidir. Xanım rəngi. Mən belə düşünürəm. Xanım rəngidir, misal rəngidir. Mən qara... Mikrofona zəhmət olmasa. İndi bu qara xoşdur, yəni fəlakətdə artıq. Qara, bir də ağ rənglərə. Qara, ağ. Yəni, belə deyək, istənilən oğlan, yəni mən bilməm, şəxsi müşahidəmdir, yəni qara ilə ağ geyinirlər. Sanki onlarda bilirsiniz nə ideologiya formalaşıb, sanki rəngli geyinmək olmaz. Yəni, hətta rəngli geyinən oğlan bir-birlərinə yaxşı münasibət görsətmək. Bəyək siz qeyd edək. Sanki. Salih xanım, bircə dəqiq, burada aydınlıq vermək istəyirəm. Biz giyindiyimiz paltarla sevdiyimiz rəng üst-üstə düşə bilər ki, bilməsin. Bəli. Yəni, qara rəngi üstünlük verim giyim tərzimdə. O demək deyil ki, mən digər rəngləri sevmirəm. Burada biraz ehtiyatlı olmaq istəyirəm. Yəni, istəyirəm ki, siz ehtiyatlı olasınız bu kəlmədə. Mən bugün qara rəngi sevirəm. O demək deyil ki, mən həmişə qara rəng giyinməliyəm. Bizim artıq verilişimiz sona yaxınlaşmağa çalışır. Qoşqar, səni də üzürü hesab elə bu günlərim gördük. Neyini aramızda ən yaxşı bacaran, yəni doğru bacaran sənsən, bir də ki, Günay xanımımızdır. Qoşqar, bax, gəl nümayiş elətdirək görək bu qısa... Vaxt ərzində nələri ərsəyə gətirdin? Zəhmət olmasa, mənə uzadar. Rəngarəng olmasa da, amma tez bir zamanda çox maraqlı bir əl işi. Bax, bizim bu rəsimimizi
görsətsin. Deməli, təbiət rəsmi çəkdi Qoşqar. Bax, görürsünüzmü? Ağaclar var orada, şam ağacı var. Qoşqar, palıd ağacı var. Bax, bu hansı fəsli nümayiş etdirməyə çalışmışsan? Orada əsasən yay fəslidir, yəni gördüyünüz kimi sudur. Gölməçədir orada. Rəhli olmasa da, yəni qələmlə əsasən. Əlbət, mənə həmişə maraqlıdır o şəkillərdə kölgə qoymaq. O nəyəsə çəkirsən, o çox maraqlı. Özü bir bacarıqdır. Əlbəttə, çox maraqlı. Məktəbdə amma çox gözəl əlimdən gəlir deyilir. Təsəvvür eləyin də, belə bir bağınız var. Bax, burada da yaxşı bir skameyka qoymuşsunuz, yerləşdirmişsiniz. Sol tərəfdə bir evdir artırmaq olar. Yəni, orada bir görünür, skameyka qoymuş. Yağış yağır, göy qurşağı öz gözəlliyini göstərir. Burada skameyka qoymuşsunuz, burada ev. Yəni, nədən ötürü çalışaraq, gözəl həyat sürməkdən ötürü, nələrə ən gözələ nail olmaqdan ötürü, düzdürmü? Bir insan digərinə xoş bir şey arzulasa da gəlin etiraf eləyək ki, ən gözəlini ilə özümüz üçün arzuluyuruq. Aha, bizim artıq verilişimiz sona çatır. Bizim qalibimiz var idi mücrüdə, Günəş xanım deyəsin. Bəli. Təbrik edirik onu və mövzumuza maraqlı yanaşmasına görə isə biz deyəcəm, Rasim bəy idi. O qeyd elədi ki, sevib sevilmək lazımdır, çox haqlısınız. Bu da həyata rəngarəng qatır. Bəli, bax, bu günləri rəsimdən danışdıq, rəngərənglikdən danışdıq, dekorasiyalardan danışdıq, hansı dekorasiyalardan, yəni rəsim vasitəsilə ərsəyə gələn işlərdən danışdıq. Çalışdıq ki, münasibətlərimiz xoş olsun, elə günümüzə də rəngərənglik qata bilək. Aha, qonaqlarımıza da təşəkkür edirik Səbinə xanıma, Günay xanıma, bir də Qoşqar bəyə minnətdarıq, əl işlərinizi nümayiş elətdirdiniz. Belə, bugünlük, bu həftəlik bu qədər, həyatınız rəngərəng olsun. Sonda bir sözü əlavə eləmək istəyirəm, fərqi yoxdur, sən qırmızı qeynisən, göy qeynisən və yaxud da ki, qara. Əgər o libasın içindəki mənəvi cəhətdən yaxşı insan deyilsə, heç bunun elə də bir fərqi yoxdur. Gəlin həftə görüşərik, salamat qalın. Həyatımıza rəng qataq. Biz bunu yoklamak